Salam, hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişi efirdədir. 10 illiklər, əsrlər ötdükcə siyasi qurumlar, sosial münasibətlər, hətta əxlaq normaları belə dəyişikliyə uğrayır. Durmadan dəyişən və qloballaşan dünyada zəmanəyə uyğunlaşmaq müsəlmanın qarşısında duran ən mühüm tələblərdən biridir. Öz dini kimliyini qoruyub saxlamaq, eyni zamanda zamanın tələblərinə cavab vermək və sosial həyatda fəal iştirak etmək bugün həmişəkindən daha artıq dərəcədə əhəmiyyət kəsb etməkdədir. Beləliklə, bugünkü mövzumuzu sizə təqdim edirəm. Bugün 21-ci əsrdən baxış, müsəlman necə olmalıdır sualına cavab tapmağa çalışacaq. Qonaqlarımız isə Professor Hamlet İsaxanlı və İlahiyyat Elmləri üzrə fəlsəfə doktoru Elşad Mahmudovdur. Mən sizi salamlayıram, verilişimizə hoş gəlmişsiniz. Elşad müəllim, ilk sualı mən sizə ünvanlamaq istərdim. Müsəlman kimliyi haqqında müsəlmana lazım olan gərəkən ən əsas əxlaqi və sosial keyfiyyətlər barədə, davranış qaydaları barədə tamaşaçılarımıza məlumat verin. Bu barədə Qur'an-ı Kerimdə və Peyğəmbərimizin mübarək sünnəsində nələr buyurulub? İslam insan mərkəzli bir dindir. İslamın əmirləri hamısı insana istiqamətlənmişdir. Və İslam kamil bir insan konsepsiyasını ortaya qoyur. Bunun da ana qaynaqları, ana mənbələri Qur'an-ı Kerim və Peyğəmbərimizin həyatı, sünnəsi, hədisləridir. Müsəlmanda ən yüksək mənəvi dəyərlərin, keyfiyyətlərin onda olmasını istəyir bizdən. Həm oca yaradıcı, həm bu dinin Peyğəmbəri. İlk əvvəl onu demək lazımdır ki, bu iki qaynaqlarda, bu iki mənbədə olan bütün əmirlər insanı gözəlliklərə, insanı müsbətə, insanı dəyərlərə götürən əsas prinsiplərlə zəngindir. İlk əvvəl müsəlman dediyimiz zaman Allaha itiqad edən, Allaha iman gətirən bir insan istəyir Allah Taala. Qur'an-ı Kerimənin hər surəsində, hər ayəsində bunun üzərində durulur. Amma burada əsas bir məsələ də var. İman sevgi ilə məhəbbətli olmalıdır. Allah Taala bir müsəlmanın sevgi və məhəbbətlə ona münasibət göstərməsini istəyir. Bunun yanında eyni zamanda bir müsəlman Allahı sevərək digər yaradılanlara da sevgi məhəbbət bəsləyəcək. Yaradılanı sevmək yaradandan ötürü prinsipi çox əhəmiyyətlidir. Məxluqatı sevmək, məxluqat dediyimiz zaman sadəcə insanlar deyil, bizi əhatə edən canlı hər bir şeydir. Məxluqatı sevmək, ona hörmət göstərmək yaradandan ötürü, xalikdən ötürü. Bu İslamın təməl prinsiplərindən biridir. Müsəlman kimliyi, müsəlman şəxsiyyəti üzərində durur Qur'an-ı Kerim. Və o müsəlman şəxsiyyətinin necə olduğu haqqında da gözəl bir örnək Peyğəmbərimizi göstərir, İslam Peyğəmbərini göstərir. Qur'an-ı Kerimin müxtəlif ayələrində, surələrində ona tabi olmaq, ondan nümunə götürmək haqqında ayələr və əmrlər vardır. Əlbəttə ki, canlı nümunədir Peyğəmbər müsəlmanlar üçün. Allahın, yaradıcının necə bir insan modeli istədiyinin canlı nümunəsidir o. Əsas məsələlər müsəlmanın iman gətirməsi, ibadət ayinlərini yerinə yetirməsi. Çünki imandan sonra da ibadət gəlir. İbadətlər də nə üçündür? İnsanı mənəvi, əxlaqi, gözəl dəyərlərə götürən vasitələrdir. Çünki ibadətlərin ən başda gələn hədəfi də budur. İbadətlərdən sonra da əlbəttə ki, bir müsəlman üçün ən mühüm məsələ əxlaqdır. Kamil dediyimiz insan ən üstün əxlaqi məziyyətlərə, xüsusiyyətlərə sahib olan insandır. Bunlar da nədən ibarətdir? Müsəlman elmli olmalıdır. Müsəlman savadlı olmalıdır. Müsəlman düşünən, fikirləşən, araşdıran, tədqiq edən bir insandır. Yəni, Qur'an-ı Kerimin bizdən istədiyi, müsəlmanlardan istədiyi budur. Eyni zamanda müsəlman hər kəsə hörmətlə yanaşan insandır. Müsəlman kiçiklərə mərhəmət, böyüklərə hörmət edən insandır. Eyni zamanda müsəlman hər cürlü cahillikdən, cəhalətdən uzaq olan, xurafatdan uzaq olan insandır. Müsəlman hər kəsə qucaq açan insan olmalıdır. Peyğəmbərimizin müsəlmanın tərifi ilə bağlı bir hədisi var. Çox mühüm hədisdir o. Əl-Muslim, mən əmin əl-Muslimunə min lisənihi və yədihi. Buyurur ki, müsəlman digər müsəlmanların və ümumiyyətlə insanların dilindən və əlindən etibar gördüyü insandır. Dilindən və əlindən zərər çıxmayan bir insandır.
Kur'an-ı Kerim'e baktığımız zaman ilk sayfelerinde, Bekara suresinin ilk sayfelerinde verilen numuneler Müslümanın fitneden, fesattan, tehribattan, her növ provokasyadan uzak durması gerektiği üzerinde durur bu ayet. Müslüman radikallıktan ve her növ təəssübkeşlikdən uzak duran insandır. Kur'an-ı Kerim Müslümandan cemiyyətdə nümunə insan olmağı istəyir. Örnek insan olmağı istəyir. Herkesin ondan nümunə götürə biləcək bir insan olmağı istəyir. Bu, ailə başçısı olarak nümunə olmalıdır. İş yerində iş əxlaqı, iş prinsiplərini əməl edərək nümunə olmalıdır. Cəmiyyətdə insanlar arası münasibəti tənzimləyən qaydalara, İslamın qoyduğu qaydalara riayət eləyərək öz nümunəliyini gösteren bir insan olmalıdır. Ona göre de hakikaten İslam'ın kayda kanunlarına baktığımız zaman o emirler ki verilir İslam'da, o kayda kanunlar ki koyulur, o qadağalar, o yasaklar ki ortaya koyulur, halallar ve haramlar ki insan için ortaya koyulur, o insanın şahsiyetini formalaştırır ve insanı tekamüle doğru aparır, kamiliye doğru aparır. Müslüman əxlaqı cəmiyyətin həyatında hansı rol oynaya bilər? Yəni, sağlam və progressiv cəmiyyətin həyatını təmin etmək üçün vətəndaşlarımızda, xüsusilə gənclərimizdə İslamdan gələn hansı keyfiyyətləri inkişaf etdirməyi bugün daha artıq ehtiyac duyuruq? Məncə, əvvəlcə bu əxlaq sözünün kökünə baxmaq lazımdır. Yəni, əxlaqın dinlə bağlılığı məsələsi, İslamla bağlılığı məsələsinə əxlaqın təməlində mən düşünürəm ki, bir əməl dayanır. Çünkü əməl ölçüləndir. İnsanın kimliyi, insan nə iş görür, nəçidir və cəmiyyətdə tutduğu yer, mövqeyi, onun cəmiyyətə verdiyi fayda onun gördüyü işlərlə, əməllərlə ölçülür. Və məhz o əməllərə görə demək olur ki, insan necə insandır, yaxşı insandır, pis insandır, böyük insandır və eləxir, qəddardır, zalimdir. Bunlar məhz onun ətrafdakılara, yəni cəmiyyətə nə bəxş etdiyi, yaxşı və ya pis, ya xoş və ya bəd bu əməllərlə ölçülür. Bu, budur birinci. Onun arxasından gələn əlbəttə ki, münasibətlər məsələsidir. Çünki əxlaq bir davranış və ətrafdakılarla, ətraf aləmlə, həm insanlarla, həm ümumiyyətlə ətraf aləmlə bir münasibətlərin qurulmasıdır. Bir insanın bir ləyaqətidir ki, o özünü cəmiyyətdə necə aparır, ətrafdakılara necə hörmət edir, ətrafdakıların marağını nə dərəcədə qoruya bilir, özünü mərkəzdə deyil, ətrafdakılarını mərkəzə qoya bilir. Mən düşünürəm ki, burada əlbəttə İslam bizim tariximiz və mədəniyyətimizdir. Və tariximiz və mədəniyyətimiz bizə bir çox ənənələr, yaxşı ənənələr bəxş eləyibdir. Onların bir qismi sayıldı da burada. Xoş rəftar, zəiflərə hər cür kömək, maddi və mənəvi kömək, yaxşı işlər görmək və insanları ona çağırmaq. Bununla bərabər məsələ böyüklərə hörmət. Bəzi dinlərdə ola bilər bunun bəzi hissələri yoxdur, amma İslamda var. Məsələn, qərb dünyasına gedərsiniz, səyahət edərsiniz Avropaya, Amerikaya, böyüklərə hörmət anlayışı çox dar çərçivədədir. Məsələn, həmişə deyərlər ki, Avropadan, Amerikadan gələnlər buralara gələndə bir kiçik qalıqdı, öz yerini böyüyə verdi, onlara qərbə gəlir. Çünki orada insan hüququ başqa cür, fərdiyyətçilik üzərində qurulur. Tam fərdiyyətçilikdir, uşaqdır, böyükdür, qadındır, fərqi yoxdur. Bunlar fərdiyyətçidir, hər biri ayrıca bir şəxsdir. Amma bunlar həm də bir kollektivin üzvüdürlər, bir kollektivçilik var və borc var, vəzifə var. Ətrafdakılar qarşısında bizim borcumuz var, valideyn qarşısında borcumuz var. Böyüklər qarşısında borcumuz var, xalq vətən qarşısında borcumuz var müxtəlif üçün.
Bunlar biraz bu İslam aleminde, İslam ahlakında daha aparıcı cihetlerdir. Diğer beşeri ahlak ve beşeri emellerden emellere əlavə olarak. Ve ben düşünürüm ki, elə bizim yaşadığımız 21. əsrdə de mühüm olan bunlardır. Elbette burada deyildiği kimi tam mümin müsəlmanın, İslamın şartları var, ibadetler var, onlara əməl etsə yaxşıdır. Amma həyatda, reallıqda, gerçək həyatda müsəlman adlanan, özlərini doğrudan gerçəkdən səmimi müsəlman olan insanların bir hissəsi mümkündür ki, ibadətlə tam əməl eləmirlər. Tam namaz qılmırlar, tam oruç tutmurlar. Bu halda mühüm olan düşünürəm ki, o gerçək o ənənələr, əxlaq dəyərləri bir İslam mədəniyyətindən, tarixindən gələn və əlbəttə ki, əməl və ətrafdakılara münasibət və ümumiyyətlə ətrafdakıların xoş qılıqlı olmaq. Möminə qarşı böyük hörmət göstərmək, amma ətrafdakı hər kəslə düzgün münasibət qurmaq. Bu, bugünkü 7-ci əsrdəki olan, yaranan İslamla bugün 21-ci əsrdə olan həyat arasında müəyyən ciddi fərqləri var. Siz elə söhbətinizi onunla başladınız və biz bunu göz önünə almalıyıq, bunu görməliyik və orada suala cavab verməliyik. Biz necə eləyək, necə rəftar eləyək? Bir İslam mədəniyyətinin nümayəndələri olan şəxs, İslam mədəniyyətinin nümayəndələri olan şəxslər özü cürbəcürdür, çox fərqlidir. Amma onları birləşdirən, düşünürəm ki, elə də əməl, əxlaq, ətrafa xoşqılıqlı münasibətdir. Çox sağ olun, mən burada yeri gəlmişkən bir sujeti təqdim etmək istərdim. Bugün gənclərimiz milli mənəvi dəyərlərə və dini dəyərlərə də bağlıqları artır gənclərimizin. Amma çox təəssüf ki, bəzən gənclərin arasında zərərli vərdişlərə uyan şəxslərə də rast gəlirik. Sigaret çəkməyə, spirtli içkilərə, arüdəçiliyə və hətta narkomanlığa da az-az da olsa rast gəlirik. Bax, belə zərərli vərdişləri önləmək üçün biz bir sujet hazırlamışıq. Düşünməyə dəyər rubrikasını biz bugün zərərli vərdişlərə seçmişik. Gəlin, birlikdə həmin sujeti izləyək, sonra söhbətimizə davam edərik. Övladlarımızın sağlam böyüməsi, düzgün tərbiyə olunması hamımızın arzusudur. Lakin onların arasında zərərli vərdiş sahiblərinə, siqaret çəkənlərə, hətta spirtli içkiyə qurşananlara da rast gəlinir. Dünyadakı ümumi vəziyyət önləyici tədbirlər görməyə, uşaqlarımızı, gənclərimizi mümkün qədər bu cür sosial bəlalardan qorumaq üçün bütün gücümüzü səfərbər etməyə çağırır. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə, yalnız siqaretdən hər il 5 milyondan artıq adam dünyasını dəyişir. Bu rəqəm ildən ilə artır. Bəzi ölkələrin əhalisinin sayı məhz narkomaniya və alkoqalizmin kütləvi hal alması ucbatından get-gedə azalır. Tərbiyənin düzgün qurulmadığı ailələrdə böyüyən uşaqlar gələcəkdə başqalarına nisbətən içkiyə, narkotik vasitələrə daha tez və çox meyl edirlər. Bəzi valideynlər isə özləri siqaret çəkdikləri halda uşaqlarına bunun çox zərərli olduğunu deyirlər. Belə vəziyyətdə uşaq ziddiyyətlə qarşılaşır. Sonda valideyninə bənzəmək hissi ona güc gəlir və bu hal nəsildən nəslə təkrarlanır. Bəzən 100 qramla heç nə olmaz deyib, övladlarına spirtli içki verən valideynlərə də rast gəlirik. Uşaq orqanizmi zəif olduğundan tütün iyi, spirtli içki ona daha pis təsir edir və tədricən alışqanlıq yaradır. Belə sosial bəlalardan qurtulmaq üçün dinimizin gözəl tövsiyələri var. İslam bizi sağlamlığa təhlükə yaradan, həm özümüzə, həm də cəmiyyətə zərərli olan vərdişlərdən çəkindirir. Siqaret, içki və narkotik maddələrin zərəri təkcə ondan istifadə edənlərə deyil, həm də cəmiyyətə dəyir. Peyğəmbərimiz buyurub, kim Allaha və ahirət gününə inanırsa, öz yan dövrəsinə ziyan yetirməsin. Sağlam bədən Allah Taalanın insana verdiyi böyük əmanətdir. Can mənimdir, özüm bilərəm, nə edərəm düşüncəsini özünə həyat fəlsəfəsi seçmək heç kimə bəraət qazandırmır ki, orqanizmini zəhərləsin. Digər tərəfdən zərərli vərdişlər həm də israfa səbəb olur. Evində ərzağa ehtiyac olduğu halda pulunu siqaretə, içkiyə verənlər də az deyil. Qurani Kərimdə buyurulur, qohum əqrəbaya da, yoxsula da, müsafirə də haqqını ver. Lakin malını lazım olmayan yerə sərf etmə.
Həqiqətən israfçılar şeytanların qardaşlarıdır. Şeytan isə Rəbbinə qarşı nankordur. İsra surəsi 26-27-ci ayələr. İslam alimləri bildirirlər ki, qiyamət günü dörd şeyin, ömrünü nəyə həsr etdiyinin, elmini hansı işlərə sərf etdiyinin, mal dövlətini nəyə xərclədiyinin və vücudunu hansı işdə körladığının haqq hesabını verməyincə, heç kim bircə addım atmayacaq. Dini qaynaqlardakı məlumatlardan belə nəticə çıxır ki, sadalanan zərərli vərdişlər insanın canına, malına, cəmiyyətə və ətraf mühitə böyük zərər vurduğundan onlardan istifadə etmək olmaz. Artıq əksər dövlətlər siqaretin, alkoqollu içkilərin, bir sözlə insanın sağlamlığını təhdid edən vasitələrin kütləvi istifadəsinin ağır nəticələri ilə qarşılaşdıqları üçün xüsusi tədbirlər görür. Lakin sağlam gələcək həm də hər birimizdən asılıdır. Ən azından hər kəs növündən asılı olmayaraq bütün zərərli vərdişlərə yox deməyi bacarmalı, bunun üçün ilk növbədə özündən və yaxınlarından başlamalıdır. Elşad mənim, müsəlman zəmaniyə və dövrə necə uyğunlaşmalıdır? Çünki belə bir iddia bugün səslənir ki, 21-ci əsrdə, yəni qloballaşan bir dünyada əsl müsəlman kimi yaşamaq və öz müsəlman kimliyini qorumaq çətindir və hətta bəlkə də qeyri-mümkündür. Hər bir şəraitdə müsəlman kimi yaşamaq və öz dini kimliyini qoruyub saxlamaq mümkündürmü? Əlbəttə mümkündür, çünki bu müsəlmanın mənsub olduğu dindən qaynaqlanan bir şeydir. İslam və İslamın qaynaqları universaldır, ümumbəşəridir, cahanşümüldür. Hər zamana, hər məkana, hər şəraitə xitab edən qayda qanunlar qoyur. Dövrlər dəyişə bilir, zamanələr dəyişə bilir, amma o təməl prinsiplər üzərində bu dəyişkənliyə ayaq uydurmaq mümkündür. O insani keyfiyyətlərdən danışdıq bir yax. O insani keyfiyyətlər dünyanın hər yerində tətbiq edilə bilər. O əxlaq dediyimiz hadisə dünyanın hər bir yerində tətbiq edilə bilər. Dünyanın hər bir yerində hər bir kəsə qarşı tolerantlı olmaq mümkündür. Və eyni zamanda əməl məsələsi çox önəmlidir. O dəyərlərə sahib olduğunuz zaman, o dəyərlərlə yaşadığınız zaman siz ətrafa müsbət enerji verirsiniz. İnsanlar istər-istəməz sizinlə xoş ünsiyyətə girir, siz də onlarla gözəl ünsiyyətə girirsiniz. Bu şəkildə cəmiyyətdə və ətrafda olan mənfiliklər varsa, o mənfilikləri ortadan qaldırırız. İşin ibadət tərəfi də, ibadətlər də hər zaman və hər məkanda, hər şəraitdə yerinə yetirilə bilər. İslam hüququ şəriətin bununla bağlı əhkamları vardır. Eyni zamanda bizi biz edən, insanı insan edən o keyfiyyətlər də, insani keyfiyyətlər də, əxlaqi keyfiyyətlər də hər bir yerdə yaşanıla bilər. Bu şəraitə uyğunlaşmada müsəlman intellektuallara da ehtiyac var. Onların İslamı baxış tərzinə, İslam düşüncələrinə və bu düşüncənin ətrafda yayılmasına, müsəlmanların, yenə deyirəm, cəhalətdən, xurafatdan uzaq olmaları çox əhəmiyyətlidir. Bəzən İslamı bilmədən, İslamı dərindən öyrənmədən, İslamın mahiyyətini dərk etmədən atılan addımlar olur, hərəkət və davranışlar olur ki, bunlar İslama ləkə gətirir. Bunlar müsəlman şəxsiyyətinə, müsəlman kimliyinə ləkə gətirir, zədə vurur, belə desək daha doğru olur. İslam kamil dindir. İslam son dindir. Yəni, Qur'an-ı Kerimdən yola çıxaraq bunu deyirik. İslamın ən gözəl nümunəsi ortadadır, Peyğəmbər həyatı ortadadır ki, həyatımızın hər bir sahəsində nümunə götürə biləcəyimiz hadisələr mövcuddur. Mənə elə gəlir ki, burada həqiqətən diqqətli olmaq lazımdır. İslamı gözəl öyrənmək lazımdır, dərindən öyrənmək lazımdır. Madəm biz İslam mədəniyyətinin bir parçasıyıq və buna da Azərbaycan olaraq, Azərbaycan xalqı olaraq böyük töhfələr vermişik əsrlər boyu. O zaman bu töhfələri də, bu mədəniyyəti də əslində dərindən öyrənmək lazımdır və dərindən öyrənəcək insanlara da, alimlərə də, elm adamlarına da ehtiyac vardır deyə düşünürəm. Mən gənclərlə bağlı bir neçə məsələyə toxunmaq istəyirəm, madəm burada toxunduq. Gənclər arasında bu əksikləri, bu problemləri ortadan qaldırmaq üçün mariflənmə şərtdir. Marifləndirmə işi aparmaq lazımdır. İslam kiçikdən tutmuş böyüyə qədər, ana bətnindən tutmuş ölənə qədər bütün prinsipləri ortaya qoymuşdur. İnsanın gözəl bir həyat yaşaması üçün. İslam sülh dinidir, əminamanlıq dinidir, barış dinidir. İslamın gənclərin vətənpərvərlik ruhunda böyüməsi üçün çox mühüm prinsipləri vardır.
İmandan gələn, sevgidən, məhəbbətdən gələn, irəli gələn əsas prinsipləri vardır. Müsəlman ilk əvvəl qayda qanunlara riayət edən insandır. Vətənini sevən insandır, torpağını sevən insandır, bayrağını sevən insandır. Dinin bizdə aşıladığı ki, dəyərlər var, o dəyərlər bizi istiqamətləndirir o yönə ki, biz vətənimizə xidmət edəyək. Nümunəvi vətəndaş olaq, suverenliyimizi, müstəqilliyimizi qoruyaq. Mən Azərbaycan haqqında demək istəyirəm, bu ölkədə yaşayan dindar vətəndaş, bu ölkənin şəxsiyyət vəsiqəsini daşıyan dindar vətəndaş eyni zamanda o dini dəyərlərdən yola çıxaraq bu ölkənin inkişafında aktiv iştirak etməlidir. Bu ölkənin inkişafına, sosial inkişafına, iqtisadi inkişafına, siyasi inkişafına, hər mənada inkişafına töhfələr verməlidir. Və heç bir zaman müsəlman cəmiyyətdən qopan insan deyil. Cəmiyyətdə yaşayan, cəmiyyətdə aktiv rol alan, sahib olduğu dəyərlərlə cəmiyyətə müsbət enerji verən insandır müsəlman eyni zamanda. Mən sizin sözünüzdən yola çıxaraq mən növbəti sualı Hamlet müəllimə anlamaq istərdim. Hamlet müəllim, müsəlman və vətəndaş. Çox təəssüf ki, bugün cəmiyyətimizdə bəzən bu iki anlayışı qarşı-qarşı qoyanlara rast gəlirik. Siz necə düşünürsünüz? İnsanın müsəlman olması, yəni İslami həyat tərzi sürməsi, ona hər hansı bir üstünlük verirmi başqa insanlardan? Yəni qanun qarşısında bərabərlik baxımından, vətəndaşlıq vəzifələrini yerinə yetirmək baxımından. Yəni müsəlman və vətəndaş anlayışları əslində ziddirmi, yoxsa üst-üstə düşür? Mən düşünürəm ki, burada heç bir ziddiyyət ola bilməz. Çünki vətəndaşlıq bir dövlətin, bir xalqın üzvü olmaq deməkdir və o dövlətin, o xalqın qoyduğu insani qaydalara, dəyərlərə əməl etmək, borcunu verməkdir. Bir dövlətin içində çox müxtəlif dillərə məxsus, çox müxtəlif inanc sahibləri var və onlar dinc yanaşı yaşayırlar, sülh içində xoşqılıqlı həyat sürürlər və birgə ümumi işləri görürlər. Bu ziddiyyət ola bilməz. Sadəcə İslamın verə biləcəyi əlavə bir dəyərlər və köməh var. İndicə dediniz, məsələ gənclər olur ki, bəzən tərbiyəsindən, düşdüyü mühitdən, asılı olaraq müəyyən lazım gəlməyən, xoşa gəlməz aludəçilik olur, düşkünlük olur, içkiyəmi, ya müxtəlif maddələrəmi düşkünlük olur və bu halda məhz onlara ən çox kömək dindən gələ bilir. Çünki din insana bir ümid verir, bir sığınacaq yeridir. O cəhətdən doğrudan da o cür insanların, xüsusən o cür gənclərin dinə yaxınlaşması, dini ibadətlərə maraq göstərməsi, heç zaman əvvəl onun həyatında olmayan ibadətlərə maraq göstərməsi, din tarixinə maraq göstərməsi onu o düşdüyü o pis yoldan çəkindirir. Mən düşünürəm ki, müasir cəmiyyətdə dinin ən mühüm rollarından biri budur, çünki xalqın gələcəyi onun gəncləridir. Gənclərinin ruhi və mənəvi və fiziki sağlamlığıdır və din də, İslam da buna xidmət edirsə, bu çox mühümdür. Yəni, vətəndaşın əsl vətəndaş olmağına kömək edir. Xüsusən gənclərə, hansı ki, həssasdırlar, hər şey onlara təsir edir. Bu ki, qaldı ümumiyyətlə vətəndaşlıq və dinlə bunun arasında bir ziddiyyət, bir çəkişmə ola bilərmi? Biz dünyəvi dövlətdə yaşayırıq və bunun ikisini də yanaşı tutmalıyıq. O, insan ləyaqətini ortaya qoymalıdır. İnsan ləyaqətini, insan şəxsiyyətinə hörmət. Dünyəvi dövlətdə bu vətəndaş hər iki tərəfi biləndə qəti sürətdə orada ziddiyyət yoxdur. Nəinki ziddiyyət yoxdur? Gözəl bir ahək, bir harmoniya var hər ikisini insan özündə birləşdirə bilirsin. Mən bir şeydə icazə verirsə əlavə eləmək istəyirdim bu məsələyə. Dünyəvi dövlətin əsas prinsiplərindən biri bütün dini konvensiyalara eyni məsafədə münasibət göstərməkdir. Və din və vicdan azadlığını, etiqad azadlığını təmin etməkdir. Din və vicdan azadlığı, etiqad azadlığı təmin edilən hər bir yerdə insanlar azad bir şəkildə istədikləri dinə, istədikləri dəyərlərə iman gətirə bilərlər, ibadət ayinlərini yerinə yetirə bilərlər, yəni öz dinlərini azad bir şəkildə yaşaya bilərlər. O müsəlmanların adaptasiya məsələsindən danışdığımız zaman din və vicdan azadlığının təmin edildiyi hər bir yerdə müsəlmanlar öz dinlərini rahat bir şəkildə yaşaya bilərlər və bu təcrübə də bunu göstərir ki, yaşayırlar. Heç kim müsəlmanın ibadətinə, heç kim müsəlmanın halal və haramlarına, heç kim müsəlmanın dini
ayinlerini yerine getirmesine her hansı bir şekilde müdahale edemir ve Müslümanlar azat bir şekilde öz dinlerini, öz imanlarını, öz inançlarını, öz değerlerini yaşayabilirler. Bu aynı zamanda sadece İslam'la bağlı değil, diğer dini konvensiyalarla da bağlı beledir ve dünyevi devletin esas prensibi ondan ibarettir ki bu azadlığı temin etsin ve bugün Azerbaycan'da da bu var. Bugün en yüksek seviyede din ve vicdan azadlığı temin edilir. Azerbaycan'da ehalinin ekseriyeti Müslümandır. İslam'a itikad edilir. Öz dinlerini de yaşayabilirler. Diğer dini konvensiyonlarda rahat bir şekilde ülkemize faaliyet gösterirler, yaşayabilirler ve öz ibadetlerini öz yerine getirirler, öz değerlerini hayata geçirebilirler. Növbə gəlib çatdı bizim sual-cavab rubrikamıza. Biz tamaşaçılarımızı maraqlandıran sualları qruplaşdırmışıq və verilişlərimizdə mütəmadi olaraq həmin suallara cavab verməyə çalışacağıq. Hər dəfə bir dini ekspert bu sualların birinə cavab verəcək. Bugünkü sualımız fiziki cəhətdən qüsuru olan şəxslərə bizim göstərməli olduğumuz münasibət barəsində olacaq. Yəni onlar özlərini bir qədər cəmiyyətə təcrid olunmuş şəkildə və üzgün şəkildə hiss edirlər. Bu fiziki qüsurların verilməsinin ilahi hikmət baxımından izahını verməyə çalışacaq bizim din ekspertimiz və onlara bizim göstərməli olduğumuz münasibət barədə bizə tövsiyələrini bildirəcək və həmin sualı cavablandıran şəxs isə İlahi Elmlər üzrə fəlsəfə doktoru Aqil Şirinov olacaq. Gəlin birlikdə Aqil müəllimin bu sualı verdiyi cavabı izləyək. Sağlamlıq Allah Taala'nın insanlara verdiyi ən böyük nemətlərdən biridir. Və bu da Peyğəmbərimizin hədislərində, müqəddəslərin kəlamlarında özünü əks etdirmişdir. Məsələn, bir hədisində Hazreti Peyğəmbər deyir ki, xəstələnmədən əvvəl sağlamlığın dəyərini bilin. Yenə başqa bir hədisində iki şey vardır ki, insanların çoxu onlardan qafildirlər. Bunlar sağlamlıq və boş vaxtdır. Əlbəttə ki, hər bir insan sağlam doğulmaq istəyər, sağlam yaşamaq istəyər. Bu təbiidir və insanların da öz sağlamlıqlarını qoruması dini baxımdan vacibdir, zəruridir. Lakin bəzən biz görürük ki, insanlar ya müəyyən səbəblərdən ötürü onlarda fiziki qüsurlar meydana gəlir və ya anadan gəlmə bəzi fiziki qüsurlarla doğulan insanlarımız olur. Yaxşı, bunun hikməti nədir? Allah Taala bu insanları niyə bu şəkildə yaradıbdı? Əlbəttə ki, biz bəzən görürsünüz ki, insan gözü ilə hadisələrə baxanda hadisələrdəki o bütünlüyü görə bilmədiyimizə görə sanki burada bir ədalətsizlik var kimi görürük. Amma Leibniz'in də, məşhur filosof Leibniz'in də vurğuladığı kimi, biz insana bir növü Tanrının gözü ilə baxsaq, onda görərik ki, əslində burada bir hikmət var, burada heç bir ədalətsizlik də yoxdur. İnsanların fiziki qüsurla doğulmasının bir neçə səbəbi ola bilər. Bu səbəblərdən biri, məsələn, ola bilər ki, Allah Taala dünyaya qanunlar qoyubdur. Qanunlara əməl etməmək. Məsələn, görürsünüz ki, narkotik maddələrə aludə olan insanların uşaqları fiziki qüsurla doğulur. Yəni artıq burada insanların öz günahının nəticəsində bir doğulmadır bu. Şikəst olaraq dünyaya gələn bir insan Allah tərəfindən imtihan üçün də bu şəkildə dünyaya gətirə bilər. Çünki İslam'a görə dünya imtihan dünyasıdır. İnsanlar bu imtihan dünyasında öz qazandıqlarının nəticəsini ahirətdə görəcəklər, günah və ya savab şəklində. Və bu şəkildə dünyaya gələn, özündən asılı olmadan bu şəkildə dünyaya gələn insanlar da dünyaya gəlişləri ilə əslində özlərinə savab qazanmağa başlayırlar. Yəni Allah Taala bu fiziki qüsurların qarşılığında İslam'a görə onlara ahirət savabı verir. Əgər bir xəstə və ya bir fiziki qüsura sahib olan insan səbr edərsə, bu səbrinin qarşılığında İslam'a görə ona mükafat vardır və ona cənnət vardır. Həzrət Əli bir kəlamında buyurur ki, elə neymətlər vardır ki, o neymətlərə sahib olmamanın özü bir neymətdir. Yəni, məsələn, insan mal-mülk sahibi olar, amma mal-mülk insanı çaşdırar. Və çox sağlam da olar bir insan, fiziki cəhətdən çox cəlb edici olar, onun bu fiziki gözəlliyi onu təkəbbürə aparıb çıxarar və günah işləməyə aparıb çıxara bilər. Bundan başqa, başqa bir hikməti də ibrət ola bilər. Yəni, Allah Taala insanlara əslində biraz əvvəl qeyd etdi ki, sağlamlığın dəyəri çox önəmlidir. Allah Taalanın bizə verdiyi böyük bir nemətdir. Və bununla Allah Taala insanlara ibrət almalarını, sağlamlıqlarının qədrini bilmələri və bunun üçün də Allaha şükr etmələri üçün də bu şəkildə insanları yarada bilər. Belə bir insanlara bizim münasibətimiz necə olmalıdır dini baxımdan? Bir hədisində Peyğəmbərimiz deyib ki, insanlar hər günün sədəqəsini verməlidirlər. Ətrafındakı sahabilər deyib ki, ey Allahın elçisi, necə ola bilər, axı bizim imkanımız çatmır hər gün sədəqə verməyə. Peyğəmbər deyir ki, sədəqə təkcə puldan ibarət deyil. Sənin, məsələn, bir gözü görməyən bir insana kömək eləmən, yol göstərmən və ya dili olmayan,
qulağı eşitməyən bir insanın məramını, həm öz məramını ona anlada bilmən, həm də onun məramını insanlara da anlada bilmən də bir sədəqədir. Yəni burada Peyğəmbərimiz bu şəkildə fiziki qüsurlarla doğulan insanlara və ya daha sonradan fiziki qüsurlara sahib olan insanlara şəfqət göstərməli olduğumuzu vurğulayıbdır. Mən qonaqlarımızın hər ikisinə eyni bir sualı ünvanlamaq istərdim və qısa şəkildə cavablandırmanızı xahiş edəcəyəm. Çox təəssüf ki, bugün cəmiyyətimizdə bəzən müsəlmanların cəmiyyətdən təcrid olunma hallarına da rast gəlirik. Yəni, müsəlmanların qapanması, fərdiyyəçiliyə qapanması və cəmiyyət həyatında fəal iştirak etməməsi hallarında görürük. Bax, bunlara cavab olaraq nə deyə bilərsiniz? Yəni, İslam insandan fərdiyyəçilik mi tələb edir, yoxsa cəmiyyətlə qaynayıb qarışmağı tələb edir? Və bunların nisbətini, bunların uyğun nisbətini, orta nisbətini nə cür tapmaq olar, buna nə cür nail olmaq olar? Bu barədə fikirlərinizi bilmək istərdim. İslam mötədillik dinidir. Mötədillik demək orta yolda olan, balanslı, tarazlı deməkdir. Müsəlman da bu şəkildə olmalıdır. Hər hərəkətində, hər davranışında tarazlığı, balansı qorunmalıdır. Bunu Quran-ı Kerim istəyir müsəlmandan. Ona görə müsəlman cəmiyyətdən qopmamalıdır. Müsəlman cəmiyyətdə olmalıdır, cəmiyyətin içində olmalıdır. Cəmiyyətin inkişafında aktiv rol almalıdır. İslam Peyğəmbərinin bir hədisi var. Buyurur ki, cəmiyyətdən və cəmaatdan qopan insanı necə ki, sürüdən qoyun ayrılarsa, qurd onu yiyərsə, o da o şəkildə yoxa doğru gedir, məhvə doğru gedir. Ona görə qəti bir şəkildə müsəlmanlara cəmaatdan, yəni cəmiyyətdən qopmamağı tövsiyə edir. Cəmiyyətin içində olmağı tövsiyə edir ki, ən gözəl ünsiyyət, ən gözəl həyat cəmiyyətdədir, cəmaatla bərabərdir və cəmiyyətin inkişafındadır. Əmrət bənim, elə bu sual barədə sizin fikirlərinizi bilmək bizim üçün maraqlıdır. Buyurun. Məncə bu qapanma bir tərəfdən cəmiyyətin daha maraqlı bir çox maraqlı tərəfləri var, onlara göz yummaqdır və ancaq gecə gündüz beynində bir dini model qurur və ətraf mühit yaddan çıxır. Yaddan çıxır ki, elə dinin istədiyi şey savadlı olmaqdır, elmdir, marifdir, iş həyatıdır. Yəni bunlarsız insan insan bir fayda da verə bilmir ətrafdakılara, heç dinə də qulluq eləyə bilmirsən. Bax bunu unutmaq məsələnin bir tərəfini unutmaqdır. Bir də bəzən xüsusən bu Sovet dövründən sonrakı bir ateizm dövrü keçdik. İnsanlar dinə ehtiyac duydular, Qurana ehtiyac duydular və bunu öyrənməyə başlayanda bəzən hər şeyi hərfi anlamağa başladılar, hərfi şərh eləməyə başladılar və bu hərfi şərh eləmək də onları qapatdı, ətraf aləmdən uzaqlaşdırdı. İbn Rüşdün məşhur bir şərhi var, o deyir ki, İslami dəyərləri, xüsusilə Quranı, hər şeyi birbaşa bir qiymətli anlamaq olmur. O zaman görəndə ki, Quranda yazılmış bir ayədir, bir fikirdir, bizim bugünkü həyatımızla, nəsə yaşadığımız həyatla düz gəlmir. Düz gəlmir, amma o həyatı başqa cürdə yaşamaq olmur. Onda nə eləmək lazımdır? Onda deyir, təfsirlərə baxmaq lazımdır. Onun birbaşa hərfi şərhini yox, alleqorik şərhinə baxmaq lazımdır ki, bunun altında duran məna nədir? Altında duran mənanı aydınlaşdırmaq lazımdır, hərfi yox. Və bu baxımdan düşünürəm ki, tam dinə deyil, müəyyən dini təriqətə uymuş adamlar qapanırlar. Onun bir cərəyana uymuş adamlar qapanırlar. Çünki təəssüf ki, bütün dinlərin, o cümlədən tək xristiyanların, digər dinlərin deyil, İslamın da içərisində bu gündə müəyyən təriqətlər var. O təriqətlər məhdudlaşdırırlar insanın hərəkətini, geyimini, düşüncəsini çərçivəyə salırlar və o çərçivəyə də düşən adam ilə qapanacaq. Maraqlı söhbətinizə görə mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ olun. Geniş dünya görüşünə malik olan müsəlman həmişə cəmiyyətin tələblərinə uyğunlaşmağa və zəmanəyə adaptasiya olmağa çalışmalıdır. Yalnız cahil insanın bu sahədə problemləri ola bilər. Bu mövzuda söhbətimizi Peyğəmbərimizin bir hədisi ilə yekunlaşdırmaq istərdim. Müsəlman sanki bəlaların qarşısında sümbül kimidir. Külək əsəndə sümbül yerə əylər. Külək sakitləşəndə isə yenə dikələr. Kafir isə palıd ağacı kimidir.
bütün çətinliklərə kör-körana şəkildə sinə gəlməyə çalışar, amma gücü çatmaz və kökündən sınıb məhv olar. Allah amanıdır.